Salam değerli izleyiciler. Oktyabr ayının 25-nə olan ən son xəbərləri diqqətinizə çatdırıram. Saat 23:30 xəbər təqdimatçınız mən İntiqam Valihoğlu. Tanınmış sənətkar Aygün Bəylər xəstəxanaya yerləşdirilib. Bu haqda deməli şair Nazilə Səfərli sosial media hesabında paylaşım edib və bildirib ki, tez sağalın əvəzsiz sənətkar. Sənətkarın prodüseri axşamaza açıqlamasında qeyd edib ki, o bəzi dərmanların qəbulu üçün deməli xəstəxanaya gedib və səhhətində çox ciddi narahatlığı yoxdur, amma bildirək ki, bir müddət öncə Aygün Bəylər deməli onkoloji xəstəlikdən əziyyət çəkdiyini bildirmişdi və Ermənistanın baş naziri Nikol Paşinyan yaxın aylarda Azərbaycanla sülh nizamlanmasının perspektivlərinə nikbin yanaşdığını bildirib və bu barədə The Wall Street jurnalına müsahibəsində qeyd edib. Baş nazir ölkəsinin Rusiya ilə tarixi əlaqələri ilə bağlı suala cavab olaraq Ermənistanın türk qonşuları Türkiyə və Azərbaycanla daha uzun müddətli tarixi əlaqələrinə diqqət çəkib. Qeyd edib ki, bütün suallar buradadır və bütün cavablar da buradadır. Biz ilk növbədə regional əlaqələrimizi yaxşılaşdırmağa çalışmalıyıq. Bilmirəm, bu Paşinyanın ağıllanmağıdır, yoxsa növbəti belə deyək, erməni sayaq gediş də hər halda bunu zaman göstərəcək. Britaniyanın dövlət naziri Azərbaycana qarşı ittihamları rədd edib. Britaniyanın xarici işlər nazirinin Avropa məsələləri üzrə müavini Leo Docherty ölkə parlamentində çıxışı zamanı bildirib ki, o Şotlandiyadan olan erməni pərəst deputat Lowe'nun Qarabağın erməni əhalisinin Ermənistana qayıtmasının güya etnik təmizləmə olması ilə bağlı ittihamları ilə razı deyil. Stat, biz hər iki tərəfi dialoga çağırırıq. Məhz danışıqlar davamlı sülh üçün əsas təşkil edəcək deyə Docherty bildirib. Bu arada ötən gün deməli Binə qəsəbəsində 16 şagirdin zəhərlənməsinə səbəb olan dönərxananın fəaliyyəti dayandırılıb. Görək indi bu fəaliyyət neçə günlük, neçə müddətlik olacaq. Və deməli Samux rayonunun icra başçısının yerinə dəyərli izləyicilər təyinat olub. Həmin təyinatla da bağlı məlumatı istəyirəm, diqqətinizə çatdırım. Prezidentin sərəncamı ilə Alı İbrahimoğlu Qocayev Samux rayon icra hakimiyyətinin başçısı vəzifəsindən azad edilib. Prezidentin digər sərəncamı ilə Firdosi Şahmirzəoğlu Əliyev Samux rayon icra hakimiyyətinin başçısı təyin edilib. Qeyd edək ki, Firdosi Əliyev uzun müddət Ekologiya və Təbii Sərvətlər Nazirinin müavini vəzifəsində çalışıb. Məktəblərdə 5 günlük payız tətilinin vaxtı açıqlanıb. Noyabrın 16-sından ümumi təhsil məktəblərində 2023-2024-cü il tədris ilinin 5 günlük payız tətili başlayır. Elm və Təhsil Nazirliyinin məlumatında qeyd olunur ki, tətil müddəti 16-20 noyabr tarixlərini, yəni 16-17, 18, 19 və 20 noyabr. Bax, bu tarixləri əhatə edəcək. Ermənistanda deməli cinayətkar, terrorçu Vitali Balasanyana cinayət işi açılıb. Qarabağdakı keçmiş separatçı rejimin Təhlükəsizlik Şurasının sabiq rəhbəri terrorçu Daşnaq Vitali Balasanyan Ermənistanda baş polis idarəsinə təslim olub. Bu barədə deməli Ermənistan mediası məlumat yayıb. Məlumata görə polis idarəsinə yaxınlaşan Balasanyan Makarov tipli silahını təqdim edib. Bildirilir ki, hadisə ilə bağlı baş polis idarəsində sənədlər tərtib edilib və bu sənədlər Kentron və Nork Maraş inzibati dairələrinin istintak bölmələrinə göndərilib. Armenia Today nəşrinin məlumatına görə Ermənistanın istintak komitəsi Balasanyan barəsində qanunsuz silah saxlama maddəsi ilə cinayət işinin başlandığını açıqlayıb. Komitənin mətbuat katibi bildirib ki, hazırda Balasanyanın sözü gedən silaha sahib olmasının qanuniliyi araşdırılır. O həmçinin qeyd edib ki, sözü gedən maddə üzrə azadlıqdan məhrum edilmənin müddəti 3 il təşkil edir. Amma Balasanyan 22 Xocalı sakinini xilas etmək üçün təslim olan Natiq Qasımovun qatilidir. Bəs həmin məsələ hara gedir? Bax, bu sual doğurur. Rusiyanın Müdafiə Nazirliyi Azərbaycanın Qarabağ bölgəsində müvəqqəti fəaliyyət göstərən Rusiya sülhməramlı kontingentinin gündəlik bülüteni yayılıb və Rusiya Müdafiə Nazirliyinin yaydığı bülütendə Azərbaycanın Xankəndi şəhərinin adının böyük hərflərlə qeyd olunması diqqət çəkib dəyərli izləyicilər və
Digər məlumatda isə deməli qeyd olunur ki, İsrail Həmas müharibəsi zamanı ölən əcnəbilərin sayı açıqlanıb və 250 əcnəbi vətəndaş deməli həyatını itirib, qarşı durma zamanı 23 Rusiyalı həlak olub. Bax, bu da məlumatlar sırasındadır. UEFA Avropa Liqasının deməli qrup mərhələsinin növbəti oyunu çərçivəsində Almaniyanın Bayer Leverkusen komandası ilə qarşılaşacaq Ağdamın Qarabağ klubunun baş məşqçisi Qurban Qurbanov bildirib ki, çox ciddi komandaya qarşı oynayacağıq, ən yaxşı oyunumuzu göstərməyə çalışacağıq. Biz hər komandaya qarşı fərqli hazırlıq keçirik, rəqib isə 2-3 sistemdə oynaya bilir. Futbolçular bu cür qarşılaşmalarda oynadıqca böyüyür. Qeyd eləyək ki, oyun oktyabrın 26-sında Bay Arenada keçiriləcək və Bayer Qarabağ oyunu Bakı vaxtı ilə saat 23:00-da start götürəcək. Azərbaycanın baş naziri Əli Əsədov Gürcüstana işgüzar səfərə gedib, belə bir məlumat var və səfərin gedişatı ilə bağlı ən vacib məlumatları diqqətinizə çatdıracaq. Deməli, Tbilisi'də Şotar Rustaveli Beynəlxalq Hava Limanında Azərbaycanın baş nazirini Gürcüstanın infrastruktur naziri İrakli Karsiladze və başqa rəsmi şəxslər qarşılayıblar. Azərbaycanda 18 yaşına çatmayan, yəni 18 yaşı olmayıb ana olanların sayı artıb. Azərbaycan üzrə 2022-ci ildə 18 yaşına dək analar tərəfindən doğulan uşaqların sayı 2011 nəfərdir. Deməli, 2011 uşaq, 18 yaşı tamam olmayan uşaq, uşaq dünyaya gətirib və bu rəqəm 2021-ci illə müqayisədə 361 nəfər çoxdur. Deməli, bizdə artıq pedofillərin sayının artdığını da demək olar və ən yüksək göstəricilər əslində bu antirekorddur. Qazaq Tovuzda 280 nəfər, Mərkəzi Aran bölgəsində 245 və Qarabağda 240 nəfər. Çox təəssüf doğuran bir göstəricidir həqiqətən də, çox biabırçı bir göstəricidir bu. Yeri gəlmişkən, ötən il 309 qadın öldürülüb ki, onlardan da 24-ü yeniyetmədi. Bu da Ailə Qadın Komitəsinin açıqladığı rəqəmdir. 309 qadın öldürülüb. Ölüb deyil, öldürülüb. Azərbaycanda hazırda aliment ödəyən şəxslərin sayı açıqlanıb. Ölkədə 84.620 nəfər aliment ödəyir və bu məlumatda Ailə Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin məlumatında yer alır. Qeyd edilib ki, Bakının 12 rayonu üzrə 26.463, Azərbaycanın bölgələri üzrə 58.157 aliment ödəyicisi var. Dəyərli izləyicilər, hələlik xəbərlərimiz bundan ibarətdir. Bizim YouTube kanalımızı, bax bu məlumatı izlədiyiniz İntiqam Valihoğlu YouTube kanalına abunə olun, digər məlumatlarımızı, canlı yayımlarımızı izləyin. Həmçinin də TikTokda İmedia TV səhifəmizdən əgər bizi izləyirsinizsə, sağda bax burada üstə gəl düyməsi var, yəni plus yumruğunun içərisində. Onu vuraraq səhifəmizə abunə olun ki, bütün məlumatlarımızı vaxtında, zamanında izləyə biləsiniz. Təşəkkür edirəm.